Peşəkar boksa erkən keçmək lazımdır, amma mənim obyektiv səbəblərim var idi. Azərbaycan Boks Federasiyasının o vaxtki rəhbəri Kəmaləddin Heydərov məndən daha bir olimpiyat sikli üçün milli komandada qalmağımı xahiş etdi. Mən sona qədər qaldım ki, Azərbaycana faydalı olum, ölkənin bayrağını qaldırım. 2017-ci ildə 3-cü dəfə dünya çempionu oldum. Bu sözləri Azəri Sport Koma müsahibəsində Azərbaycanın boks üzrə olimpiya mükafatçısı, 3 qat dünya və 1 dəfə Avropa çempionu Məhəmməd Rəsul Məcidov bildirib. Peşəkar boksçu əlavə edib ki, Azərbaycanda peşəkar boks sənayesi yoxdur, mediada işıqlandırılmır. İkinci problem boksçuların özləridir. Boksçu qalib gəlmək üçün ac olmalıdır. Bizim oğlanlar ilk əhəmiyyətli uğurdan sonra özlərini itirirlər. Artıq məşqə vaxt tapmırlar, tənbəlliklərinə qalib gəlmək istəmirlər. Pul gördükcə boks arxa plana keçir. Məhəmməd Rəsul Məcidov həmçinin deyib ki, zədədən tam sağalıb və 6 aya yaxındır ki, aktiv məşq edir. Ringə girməyə hazıram. Menecerlərimin döyüş təşkil edəcəyini gözləyirəm. Promoterlərlə danışıqlar gedir, amma hələlik gözləməliyəm.